Axşamınız xeyir. Bu axşamda problemləri birgə həll etməyə çalışacağıq. Sizin 055 510 02 02 nömrəsinə göndərdiyiniz şikayətlər əsasında hazırladığımız sujetləri izləyəcəyik. Əvvəlcə həmin sujetlərə qısaca nəzər salaq. Sabunçu rayonundakı balansdan silinmiş binanın sakinləri kömək diləyir. Maşdağa sakinləri yolsuzluqdan əziyyət çəkir. 300 manat pulu taksi sürücüsü tərəfindən oğurlanan şəxs problemə üst tutdu. Sabunçu rayonunda yerləşən binanın sakinlərinin problemi problemlərini deməyə ünvan tapmamalarıdır. Belə ki, onların yaşadıqları qəzalı binanın hansı quruma tabi olması məlum deyil. Əməkdaşımız sakinlərin problemlərini dinləyib, həmin problemləri eşidəcək yeganə ünvan isə deyəsən elə siz tamaşaçılarsınız. Gördüyünüz bu iki mərtəbəli, yarı dağınıq və tamamilə köhnə qəzalı bina Sabunçu rayonu Muxtarov qəsəbəsi 9-cu mədən deyilən ərazidə yerləşir. Kənardan binaya baxsaq, yaşayış evindən çox xarabaxanaya bənzədiyini düşünəcəksiniz. Dərhal ağlınıza bir sual gələcək ki, görəsən burada adam yaşayırmı? Təəssüf ki, yaşayır. Düz 12 ailə. Bugün bu binada yaşayan sakinlərin yeganə sığınacağı bax bu sökük-tökük binadır. Əgər bu yarımcan qalmış tikiliyə bina demək mümkündürsə. Sakinlərin dediyinə görə əvvəllər bina 29 saylı yataqxana olub və 148 saylı mənzil istismar sahəsinə aid edilibmiş. Amma sonradan bina balansdan silinərək havada qalıb. Sabunçu rayon icra hakimiyyətinin balansında olmayan binanın sakinləri elektrik, qaz, su, internet pullarını ödəyirlər. Amma qəzalı vəziyyətə düşdükdən sonra bütün dövlət qurumlarının qapıları onların üzünə bağlı qalıb. Sakinlər deyirlər ki, həyatları böyük təhlükə altındadır. Bu təhlükənin altından necə çıxacaqlar, özləri də bilmirlər. 97-ci ildən yaşayan var, 2005-ci ildən yaşayan var, 18-19 il yaşayan var. Hərəmiz bir ildə gəlmişik, hamımız da pulla almışıq. Heç kim bura məcburi köçkün də olsa belə pulla alıb girib içinə. Yəni pulsuz girən yoxdur bu binaya. 6 dənə otağın üstü təmiz çöküb. Yəni 6 dənə mənzilin üstü çəkəndən sonra bizim binanın üstünü çəkməməyi yəni qeyri-mümkündür. Təmiz üstü dağılıb bina. Bunun yanında 2 metr aralığında olan binanı təmiz söktülər. Ondan sonra bizim divarlarda çat əmələ gəlib, girib baxa bilərsiniz yəni. Əmələ gəlib, yəni bina çox yararsız vəziyyətdədir. Hətta yağış yağanda su axır divarlarımıza tökülür evin içinə. Qəzalı ev sakini Kəmalə Ağayeva deyir ki, müxtəlif dövlət qurumlarına müraciət etsələr də faydası olmayıb. Evin problemlərlə bağlı hər yeri, Bakı Şəhər İcra Hakimiyyətinə, Adil Məlimə, Sabunçu rayon İcra Hakimiyyətinə, Mehriban xanıma yazmışıq, prezidentə yazmışıq, hər bir yerə müraciət eləmişik. Hətta Bakı Şəhər Mənzil İstismarı getmişik ora, orada da deyirlər ki, balansda yoxdur belə bir bina. Bütün yerlərdən biz atqaz gəlib, hətta cavablarda əlimizdədir. Sökülən bina 28 saylı yataqxanıydı, o Jekin binası idi. O Jekin binası idi, bütün yəni hamısı gəlib ora baxdı, o bina çox gözəl vəziyyətdə idi. Hətta biz bütün qonşular razı idik ki, o binaya köçək, bizim bina sökülsün. Dedilər, qeyri-mümkündür onun olmağı. Yəni bu bina bu vəziyyətdə olanı o binanı söktülər. Binanın qəzalı vəziyyətə düşməsinə səbəb onunla üz-üzə olan 28 saylı yataqxananın sökülməsidir. Yataqxana sökülərkən binaya xeyli ziyan dəyib. Sabunçu rayonunun 148 saylı İlqar müəllimdir şəkillər. Gəlib bura, yəni burada olub, bu binaya girib baxıb içinə hətta. Kənd səviyyəti də Məhəmməd müəllim də gəlib bura baxıb. İcra hakimiyyətinin xəbəri var, nümayəndə yollayır, gəlib baxıb, heç bir köməklik eləmir. Deyirlər ki, bizim balansımızda yoxdur, biz bura ayrılacaq büdcəni bilmirik haradan, yəni kim büdcə ayıracaq bura. Onunla bağlı heç bir yer. Hətta biz getmişik, bina təhlükəsizlik 28-də var, ora getmişik. Oradan bizə dedilər ki, Adil müəllim məktub yazsın bizə ki, Bakı Şəhər Sabunçu rayon icra hakimiyyəti. Məktub yazsın bizə ki, gələk müayinə eləyək binanı, binanın tam yararsız vəziyyətdə olmağı barədə sizə kağız verək, sonra köçürülsün. Adil müəllim ora müraciət eləməyib, yəni gəlib müayinə eləyən olmadı. Birinci mərtəbədə birinin üstü çöküb, yağış su içindədir, yəni yaşdığımız yerdən də su damır. Soyuqdur da, yəni qışda istiməkdə olmuş, su nəmişlikdir, xəstəlikdir də hamısı. Girib özünü çəkib baxa bilərsiniz də necə. 2004-dən biz buradayıq. Bir otaqdır, balqondur, burada kaldır. Mənimki də pis vəziyyətdədir, çox tökülür, elə pis gündədir ki. Neçə ildə, 18 ildir yaşayan da. O qədər zülüm çəkmişəm ki. Pilləkənlər baxışıb, indi düzəldiblər biraz. Pis gündədir, çox tökülür.
binanın qısa tarixçəsini araşdırdıq. 148 saylı mənzil istismar sahəsinin rəisi İlqar Qasımovun sözlərinə görə, Sovet dövründə bina Lenin neftin nəzdində olub və sonrakı illərdə qəzalı bina olduğuna görə balansdan silinib. Amma sökülmüyüb. 1992-ci ildə binada məcburi köçkünlər məskunlaşıb. Sonradan həmin mənzillərin bəzisi müxtəlif yerlərdə qeydiyyatda olan insanlara satılıb. Belə çıxır ki, binaya cavabdeh qurum yoxdur və bu sakinlərin aqibəti necə olacaq? Sual altında qalıb. Sabunçu rayon icra hakimiyyəti başçısının Ramana qəsəbəsi üzrə nümayəndəsi Məhəmməd Əsədovsa qeyd etdi ki, bina Sabunçu rayon icra hakimiyyətinin balansında deyil, amma qəzalı binaların siyahısı tərtib edilərkən ora salınacaq. Sakinlərin özləri demişkən, yəqin ki, cavabdeh qurum kiminsə başına gələcək faciədən sonra peyda olunacaq ya da kiminsə ölümündən sonra üzə çıxacaq. Güman edək ki, bu sujetdən sonra balansdan silinmiş binanın sakinlərinə sahib çıxan bir qurum tapılar. Çünki belə vəziyyətdə olan tikilidə yaşayan insanların həyatı ilə risk etmək olmaz. Risk demişkən, deyəsən, Murad Əli Səfərov adlı tamaşaçımız həyatının ən böyük riskini artıq edib. O, 300 manat həcmində pulu dostuna tanımadığı taksi sürücüsü vasitəsilə göndərmək istəyib. Həmin pulun aqibəti necə olub? Sujeti izləyək. Qaynar xəttimiz olan 510-0202-yə müraciət edən Murad Əli Səfərov taksi şirkətlərindən biri tərəfindən aldadıldığını iddia edirdi. Şikayətlə tanış olandan sonra Murad Əli ilə görüşdük. Dediklərindən belə başa düşdüm ki, dekabrın 5-də zərər çəkən müsahibimi Ulduz 2111 taksi xidmətinin sürücüsü Ziya İsmayılov aldadıb. Ona etibar olunan 300 manatı götürərək aradan çıxıb. Deməli, hadisə dekabrın 5-i axşam saat 18 radələrində baş verib. Müsahibim üçün Ulduz 2111 taksi xidmətinin göndərdiyi sürücü Ziya İsmayılov Murad Əli-dən aldığı 300 manatı ünvanına çatdırmayıb. Hadisədən 1 saat keçəndən sonra Murad Əli aldadıldığını başa düşüb. Sürücü ilə əlaqə saxlamaq cəhdləri isə boşa çıxıb. Necə deyərlər? İtdə gedib, ifdə gedib. Mən də təkrar şirkəti yığdım. Qeydə alacaq, sizə köməkli eləyəcək, heç bir köməkli göstərilmədi. Artıq bir aya yaxındır ki, Murad Əli pulunun tapılması ilə bağlı Binəqədi rayon polis idarəsinin 4-cü polis bölməsinə müraciət edib. Amma istədiyi cavabı ala bilməyib. Müsahibim iddia edir ki, onun şikayətinə hüquq mühafizə orqanında laqeyd yanaşıblar. Kamerada, görüntü kamerası da təqdim eləmişəm, maşın nömrəsi də vermişəm, mobilin nömrə də vermişəm. Hamısını təqdim eləmişəm, baxılmır işə. Ulduz 2111 taksi xidmətinin ünvanını axtarsaq da tapa bilmədik. Odur ki, telefonla əlaqə saxlayanda bildirildi ki, problem araşdırılacaq. Təxminən yarım saatlıq araşdırmadan sonra məlum oldu ki, sürücünün nömrəsi bloklanıb və işdən uzaqlaşdırılıb. Pul məsələsinə gəlincə, taksi şirkətinin koordinatoru zərər çəkənin hüquq mühafizə orqanlarından kömək istəməsini tövsiyə etdi. Yəni, bu cür situasiyalara düşsəniz, taksi şirkəti sizin oğurlanmış pulunuzu geri qaytara bilməyəcək. Hətta sürücü həmin şirkəti təmsil etsə belə. Binəqədi rayon polis idarəsinin 4-cü polis bölməsinə müraciət etdik. Şikayətçi Murad Əli Səfərovun iradlarını diqqətlərinə çatdırdıq. Sujet efirə hazırlanan zaman bizə məlumat verildi ki, şikayətə yenidən baxılıb və araşdırılıb. Oğurlanmış 300 manat isə sahibinə qaytarılıb. Murad Əli pulu göndərmək məsələsində seçimini səhv etsə də, şikayətini 055-510-0202 nömrəsinə göndərməklə düzgün qərar verib. Məhz bizim verilişin müdaxiləsindən sonra o pullarına qovuşa bilib. Sujetdən çıxan nəticəni isə hər bir tamaşaçının qulağına sırğa etməsini istərdik. Tez-tez istifadə etdiyimiz taksi şirkətləri nə sürücülərinə, nə də itən əşyalarımıza zamin durmurlar. Çalışaq, özümüz daha diqqətli olaq. Şikayətçilərimiz arasında Maşdağa sakinləri də var. Onlar qəsəbənin yollarının bərbad vəziyyətdə olmasından narazıdırlar. Palçıqları gedirəm, aparam evə. Hündür plekanım, yozadım yox. Bütün palçıqdır hamısı, ayaqqablarım, baxın. 6 milyon mən eşitdim ki, pul ayırıblar. Dedi ki, nə yaxşı, şükür. Pensiyonlar adamıqda, giririk su, palçıq, sevindik hamımız. Bir gün zıngıl tökdülər, bir gün qum. İkinci gün getdim, gördüm, yarıya canbı salıblar asfalt, hansı ki o tərəflərdə görsənir. Hansı ki içərilərdə orada asfalt yoxdur.
Asfaltlar necə oldu, mən bilmədim. Maştağı qəsəbəsi Həzi Aslanov küçəsinin sakinləri yollarının təmirinin yarımçıq olmasından şikayətçidirlər. Asfalt çəkilmiş, işıqlı küçə ilə adımlayacaqları günü sakinlər həsrətlə gözləyirlər. Təxminən ötən ilin may-iyun ayında yolun təmirinə başlanılsa da iş başa çatdırılmayıb. Məhəllənin yaşlı sakinləri ərazidə həm yolun təmirsiz, həm də kanalizasiya sisteminin olmamasından narahatdırlar. Yağışlı havada küçədə yerimək çox çətinləşir, yolun çala çuxurunda yığılmış sular günlərlə qurumaq bilmir. Şikayət edici sıraya çəkdilər. Su çəkəndə qeyddi deyə biz bunun kanalizasiya çarşıqlıdır. Əvvəzən kanalizasiya çəkərlər, sonra su çəkər. Biz belə görmüş. Sonra sudan sonra getdi şikayət edirkən sözünə. Linear patlayır. Davam eləmir suyun davlinisi çox. Biz bunun üçün neyini? Hə, gəlib düzəldəcək. Açan. Düzəltdilər traktorla. Özümüz də kömək edirdik onları bu aləməyə. Qapılar zaha keçdirdik, düzəltdik ki, salacaq, eləyə salacaq. Bir an bu otelə gəldilər ki, hörmət elədik, edəməyim, çıxma çayını, çörəyini, deyilik, nə lazım, kömək edirik, asfalt salıq. Bir də qərarlar deyəndən sonra bir də traktor düzəltdilər, edilər, necə elədilər, qoydular, da bərabar günə qoydular, getdilər. Allaha and olsun, bu yoldan keçmək olmur. Birinci gəldilər bura, qapıların altını kəsdilər, çıngıl tökdülər. Dedilər düzəldəcək, hələ o düzəldəcək, çıxdılar, getdilər. İndi qalmışıq suğun palçığın içində. Yarı-yarı düzəltdilər, bir parça oradan, gözdən pərdə salmaya görə də seçkilərdə. Biraz o yanına, biraz bir yanına. Bura şey gəlib çatanda seçkilər şey qutardı, bitdi. Bura lazım olmadı. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəfli qeyd etdi ki, Sabunçu rayonu ərazisində 130 kilometr yol asfaltlanıb və işlər mərhələli şəkildə davam edir. Biz başladıq, müəyyən işlər yarımçıq qaldı. Müəyyən o torpaq yatağını falan düzləşdirdik elədik, amma o artıq növbəti mərhələdə, artıq yaz aylarından etibarən həmin küçələrdə də təmir işlərin aparılması, davam etdirilməsi nəzərdə tutulur. Yəni elə küçə, elə qəsəbələrdə elə küçə qalmayacaq ki, desin ki, bu küçə təmir olundu, biz qaldıq. Yox. Amma dediyim kimi, yəni buna bir müddət lazımdır və 2023-cü ildə daxil olmaqla o tədbirlər planı hazırlanıb Bakı şəhərinin qəsəbələri üzrə və bu istiqamətdə də işlər aparılır. Azərsu Açıq Tipli Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Cəbrayılı ərazinin mərkəzləşmiş kanalizasiya infrastrukturunun olmadığını bildirdi. Bu ərazi də plana daxil edilib və gələcəkdə qoyulacaq investisiyalar hesabına burada da kanalizasiya sisteminin yaradılacağı nəzərdə tutulub. Maştağ qəsəbəsinin Həzi Aslanov küçəsində mərkəzləşmiş kanalizasiya infrastrukturu yaradılmayıbdır. Burada da bəzi insanlar şambolardan istifadə edir, bəzi insanlar özləri fərdi xətlər tikiblər. Amma orada belə deyim, əsas daşıyıcı kollektor yoxdur, şəbəkə qurulmayıb. Amma gələcəkdə bizim master planda bu ərazilər də nəzərə alınıbdır. Və dövlət investisiyaları hesabına gələcəkdə burada necə ki su təchizatı sistemləri yaradılıb, gələcəkdə tulan su təchizatı sistemlərinin də yaradılması planlaşdırılır. Aidiyyatı rəsmi qurumların dediklərini nəzərə alsaq, çox yaxın gələcəkdə Maştağa sakinlərinin yol və kanalizasiya problemi öz həllini tapacaq. Amma biraz səbirli olmaq lazımdır. Belə görünür, Maştağa sakinləri bu qışı da palçıqlı yollarla başa vurmalı olacaqlar. Şair demişkən, tələsirdik görən yaza nə qaldı? Əsas odur, yaz aylarında işlərin davam edəcəyinə söz verilir. Amma verdiyi sözü bir günün içində tutan qurumlar da var. Ötən ilin dekabrın 30-unda Ramana qəsəbəsi Mehdi Abbasov küçəsinin sakini Məhəmməd Seyidov qaz problemi ilə bağlı şikayətini video şəklində qaynar nömrəmiz olan 055-510-0202 nömrəsinə göndərmişdi. Biz də onun şikayətini Azəri Qaza çatdırdıq. Şikayəti və onun nəticəsini izləyək. İkinci Ramana sahəsi Mehdi Abbasov küçəsi mən ev 32-də yaşayıram. Bu Sabunçu rayonunun ərazisidir. Biz oktyabrın 15-inə qədər, yəni qışın rejimi başlayana qədər qaz problemi görməmişdik. Oktyabrın 15-indən sonra, qış rejimə keçiləndən sonra biz qaz tapa bilmirik. Bununla əlaqədar olaraq sahə rəisinə müraciət etmişik, sahə incinəyinə müraciət etmişik, Sabunçu rayon qaz dairəsinə şikayətə getmişik, 104 qaynar xəttinə bir 10 dəfə müraciət etmişik. Buna baxmayaraq, biz yenə qaz tapa bilmirik. İndi siz deyin görək, bizdə bu gələn qazla biz yemək pişirib, çay qaynadıb, isti su əldə etmək olar ya yox. İndi deyin görək, biz daha ahara müraciət edək ki, bizim şikayətimizə baxılsın.
və bizə qaz versinlər ki, biz bu qışı keçirdə bilək. Məhəmməd Seyidovun problemi ilə bağlı Azərqazın mətbuat katibi Ceyhun Səfərova müraciət etdik. Ceyhun müəllim bizdən bir günlük vaxt istədi. Daha sonra isə pozitiv bir xəbər çatdırdı. Ramana qəsəbəsindən Mehdi Abbasov küçəsindən daxil olan müraciət bayram qabağı idi. Biz də belə qərara gəldik ki, təcili tədbirlər görək ki, bayram ərəfəsində burada yaşayan insanlar qaz təchizatından əziyyət çəkməsinlər. Problem onda idi ki, ərazidə fərdi yaşayış evlərinin sayında artım var idi. Mövcud onların qaz təchizatını həyata keçən az ölçülü, diametrli kəmər onların tələbatını tam ödəyə bilmirdi. Yəni bu da artımla bağlı idi. Ona görə də cəmi bir gün ərzində əlavə qidalandırıcı xətt çəkildi ki, əraziyə digər daha böyük diametrli xətlə onların qaz təchizatını həyata keçirtməyə başladıq ki, ümumi tələbatı təmin edə bilək. Proses də cəmi bir gün ərzində tamamlandı. Gözünüz aydın, Məhəmməd müəllim. Tək ki, bütün problemlər belə qısa vaxtda öz həllini tapsın. Biz də problem verilişi olaraq bu işlərə vəsilə olduğumuza sevinək. Bu günlük bizdən bu qədər. 055-510-0202 nömrəsi isə günün istənilən saatında sizin xidmətinizdədir. Problemlərinizi WhatsApp vasitəsilə mətn yazısı, səs yazısı və ya görüntü formasında bu nömrəyə göndərə bilərsiniz. Hələlik!